Azərbaycan 1-ci divizyonunda 23-cü turun təyinatları açıqlanıb. Bu tur çərçivəsində keçiriləcək Neftçi 2, Şamaxı 2 görüşünü Səbuhi Bayramov idarə edəcək. Ona bu işdə yan xətt hakimləri Talih Məmmədov və Qəzənfər Məmmədov kömək edəcəklər. 4-cü hakim funksiyasını isə Əkbər Əhmədov yerinə yetirəcək. Görüşün hakim inspektoru Gülağa Cabbarov, AFA nümayəndəsi isə Maşallah Əhmədov olacaq. Bugün saat 16:00-da Türk Hava Yolları Futbol Mərkəzində keçiriləcək Neftçi 2, Şamaxı 2 görüşü Neftçi TV vasitəsilə canlı yayımlanacaq. Azərbaycan Premier Liqasının 29-cu turunda Neftçini yarış cədvəlinin 8-ci sırasında qərarlaşan Sumqayıtla səfər maçı gözləyir. Komandamızın baş məşqçisi Laurentiu Rekikampı narahat edən əsas məqamlardan biri zədəli futbolçuların vəziyyəti ilə bağlıdır. Neftçi klubunun baş həkimi Şaiq Zöhrablı, hazırda zədə ilə bağlı komandaya kömək edə bilməyən əsas heyətin üzvləri Ata Caber və Edi Srafilovun son durumu ilə bağlı Neftçi TV-yə açıqlama verib. Edi Srafilovla bağlı onu deyə bilərəm ki, Edi Srafilov müalicələrini davam elətdirir, fərdi hərəkətlərlə kifayətlənir. Planlaşdırırıq bugün deməli, verilən hərəkətləri daha da sürətli etsin. Ona uyğun biz sonraki komandaya qoşulub-qoşulmamağa barəsində qərar verəcəyik. Yəni tam hələ hazır deyil. Qaldı ki, Ata Cabir uzun müddət zədədən sonra komanda ilə məşqlərə qoşulub. Sadəcə olaraq əzələlərində fiziki durumu o qədər də yaxşı olmadığına görə biraz ağırlar hiss eləyir. Hələ ki, komandadan ayrı olaraq müalicələr alır. Qeyd edək ki, Ata Cabir Qarabağla fevralın 27-sində keçirilən 24-cü tur oyununda. Edi Srafilov isə Avropa Çempionatının seçmə mərhələsi çərçivəsində martın 24-də reallaşan Avstriya-Azərbaycan maçında zədələnib. Mətbuatda Neftçinin Turan Tovuzun İngiltərəli futbolçusu Nathan Oduva ilə maraqlandığı və yay transfer pəncərəsində heyətinə qatmaq istədiyi barədə xəbərlər yazılıb. Hətta Neftçi rəsmilərinin komandası ilə müqaviləsi cari mövsümün sonunda başa çatacaq 26 yaşlı vingerin nə qədər məvacib istədiyi ilə bağlı maraqlandıqları da qeyd olunub. Neftçi klubunun Media, Marketing və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Rüstəm Allahverdiyev Neftçi TV-yə açıqlamasında bu xəbərin heç bir həqiqəti əks etdirmədiyini və adı çəkilən futbolçu ilə hər hansı bir danışığın aparılmadığını bildirib.